Salam əziz dostlar, Senior Da Vincilərin növbəti Fordumuz korobkaya su qarışıbdır. Yəni korobkanı çıxardaq. Görək içində nə var, nə yox. Radiatorumunda da xəstəlik, elə bir xəstəlik də var. Radiator deşiləndə antifrizi verir korobkanın içinə. Söküm göstərim nə var. Və əziz dostlar, Senior Da Vincilərin korobkanı təmiz söktük. İki tərəfli paketin dəmiri qırılıb hissədən çıxıbdır. Mən bu canavarım da var. Hidrobokun plastinkası bərbad vəziyyətdə şırak deşib. Hə. Nasosunda cızıqlar var, problemdir. İçi başı yuyulacaq, bütün filtrə dəyişəcək. Mikrofiltr, böyük filtr əlbəttə ki. Pervishin telefonları dəyişəcəkdir. Telefon ilə plugkalar da alüminium onlar dəyişiləcək. Yerdə qalan detallar şükür salamatdır. Yəni problem yoxdur. Əsas qlobal şeylər var. Nasosdur, problemdir, publikdir, təmir olunacaq. Stir işləmişik, təmirə gedir. Bütün detalları yuyulsun, hər bir şeyin. Sayın nöqtələrə qədər. Hamısı var, səliqə aparatda yuyulacaq. Yığım, üstünə qoyum, test drive vereyim, göstərəcəm. Əziz dostlar, Ford Fusion 30 gedən korobkamızda təmiz yuduq səliqəli. Beyin zat plastinkası dəyişildi, filtr dəyişildi. Hər bir şey səliqəli. Korobkanı yumuşuq, yığmışıq. Müəllim hissələri qalıb. Senior Da Vincilərin su getmiş korobkamız olan Ford Fusion hazırdır. Bu gözəl günəş batımının üzüm bağının yanında bir dənə qəşəng çəkiş edək sizin üçün. Ey Allah! Oksigen tamız nəsə xarabdır, bütün hər şey işləmir. Hər şeyin işığı yanır. Amma əslində heç maşında problem yoxdur. Zadni 1 qram vurması yoxdur. Neytral D ana laylası. 2 3 4 Skorçlar çox həyatda dəyişir. 1 qram vurulması, gecikməsi yoxdur. Abrotunu göstərə bilmirəm, çünki bu işləmir knopkaları. Naviqasiyon yoxdur heç nə. Yuxarı aşağı heç nə. Allah çox-çox xeyir versin. Gözəl mənzərədə maşınımızı yoxladıq. Bizim dəyərli sənətkarımız Kimət Usta da yanımızdadır. Allah onun işinə aman eləsin. Avtobusa girmişdik, bro. Hə. Öpürəm. Adios amigos dostlar. Günün batımına baxın. Ulu Tanrı. Allah təala bizə nələrə möcüzə göstərir. Ha, brat. Öpürəm səni.